İyunun 23-də dini qurumlarla iş üzrə Dövlət Komitəsində Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr İşenə dostluq ordeninin təqdim olma mərasimi keçirilib. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Elşad İskəndərov bildirib ki, Aleksandr İşen dostluq ordeninə prezident İlham Əliyevin 2012-ci il 11 iyun tarixli sərəncamı ilə Azərbaycan və Rusiya arasında dostluq əlaqələrinin inkişafında xidmətlərinə görə layiq görülüb. O deyib ki, Azərbaycan müsəlman və pravoslav icmaları arasında dərin tarixi kökləri olan möhkəm əlaqələr mövcuddur. Xalqlarımız uzun illər boyu mehriban qonşuluq, sülh və qarşılıqlı anlaşma şəraitində yaşayıblar. Elşad İskəndərov bildirib ki, Azərbaycan prezidenti İlham Əliyev Azərbaycanın pravoslav icmasına böyük qayğı göstərib və Aleksandr İşenin dostluq ordeninə təltif edilməsi buna parlaq nümunədir. Komitənin logosunun yaranması haqqında elanı vermişik biz sosial şəbəkələrdə və bununla əlaqədar müsabiqə keçiriləcək. Bütün gənc belə deyək yaradıcı insanlar, rəssamlar, kreativ sahiblərini dəvət edirik ki, Azərbaycanda tolerantlığın, Azərbaycanda dünyavi modelin və bütün dinlərə və bizim milli mənəvi dəyərlərimizə olan hörməti əks etdirən logo modelini, layihəsini hazırlayıb komitənin e-mail ünvanına göndərsinlər. Biz ictimaiyyətin belə deyək təqdim etdiyi loqonu özümüzə simvol olaraq seçəcəyik. Sonra Elşad İskəndərov Aleksandr İşenə dostluq ordenini təqdim edib. Aleksandr İşen bildirib ki, bu mükafat Azərbaycanda pravoslav kilsəsinin fəaliyyətinin necə yüksək qiymətləndirilməsinin göstəricisidir.